Sentyabrın 10-da Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub. Bu barədə Dövlət Sosial Müdafiə Fonduna məlumat verilib. Qeyd olunub ki, güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək. Bir daha nəzərinizə çatdırırıq ki, vaxtı bitmiş bank kartları avtomatik olaraq 10 il müddətində uzadılmışdır. Yalnız pensiya, müavinat və digər sosial tipli kartlar itərsə, zədələnlərsə və ya digər səbəbdən istifadəyə yararsız olarsa, müvafiq bankın istənilən filialına yaxınlaşaraq yeni kart əldə etmək mümkündür. Eləcə də vaxtı bitmiş bank kartını xarici ölkədə istifadə etmək istəyirsinizsə, o zaman da müvafiq bankın istənilən filialına yaxınlaşaraq yeni kart əldə edə bilərsiniz.